Feliro. Ona baxa, gəl, musiqiçilik. Gəl, gəl, gəl. Yaxşı, qırqış çalış. Maşallah. Diliş də onu ifa eləyə bilirik, İsmail. Bir də ifa ilə baxalım, bir də ifa ilə, bir də ifa ilə səsi gəlsin. Olacaqsan İsmail. Ay Pərviz, bu nə deyir? Deyir böyüyəndə Sami Yusif olacam. Ondan artıq olar, inanmıram olsun. Niyə Sami Yusif? Uşağı öyrədim gətirmizdən zəhər. Mən belə şeylər. Bizim nəsildə bizim nəsildə öyrədib efirə çıxan yoxdur. Atam özündən deyirsən. Atası ona başa salmasa Sami Yusifə hardan tanıyır? Yox, özü baxırdı. Adını soruşur məndən, dedim Sami Yusif. Xoşuna gəlir. Musiqiçi olacaq bu. Nə deyirsiniz deyin, ot kökü üstə bitər, valla, gen öz sözünü deyir. Ata belə musiqili, rəqsini də Elcan yaxşı parodiya elədi, çox qəşəng alındı Elcanda o parodiya. Amma onu söyləyim ki, doğrudan da istedadlıdır. Pərviz də, elə Türkan da çox istedadlıdır. Sağ olun, çox sağ olun. Siz də geri qalmırsınız, maşallah. Çox sağ olun, çox sağ olun.